Ötən gün erməni təxribatı nəticəsində şəhid olan hərbi qulluqçumuz Məhəmməd Qarayevlə vida mərasimi keçirilib. Şəhidimiz böyük coşku və izdihamla şəhər qəbristanlığında son mənzilə yola salınıb. Qeyd edək ki, 2001-ci il təvəllüdlü Məhəmməd Qarayev evin tək oğlu və ali təhsilli olub. O, hərbi xidmətinin bitməsinə 49 gün qalmış şəhidlik zirvəsini ucalıb. Allah rəhmət eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin. Yaxşı oxumuşdu, institut oxumuşdu, İqtisadiyyat institutunu oxuyub. Xidməti əla keçibdi. Atasından danışmışdı saat 8-də. Saat 10-da da bu xəbər çıxdı.